أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا وشفيع قلوبنا وعلة وجودنا محمد وعلى أهل بيته الطيبين الطاهرين واللعنة الدائمة العبدية على أعدائهم ومخالفيهم ومنكر فضائلهم وغاصب حقوقهم أجمعين من الآن إلى قيام يوم الدين. اللهم كن لوليك الحجة بن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل الساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرزك توعا وتمتعه فيها طويلا وهب لنا رأفته ورحمته ودعاءه وخيره. Aziz ve değerli Zehra TV izleyicileri, bir daha sizleri hoş gördük. Zehra TV ekranlarından İmam Mehdi Kimdir programından sizleri salamlayırıq. Aziz ve değerli izleyicilerimiz, Allah ibadet itaatlerinizi kabul etsin ve zamanının hücceti sahibi olan sonuncu imam, İmam Zaman Əcəlallahu Teala Fərəcəhü Şerifin zuhurunu tezleştirsin inşallah. Bugünkü gün, dünkü akşam Peygamberin şehadet akşamıdır, sabah Peygamberin şehadet günüdür. Bəli, bəzi xətiblər, bəzi ruhanilər ola bilər bəzi səbəbə görə və ya nəyəsə görə və ya bilmədən Peygamberin haqqında deyirlər. Peygamber dünyasını dəyişib, fəvt eləyib, yəni öz əcəli ilə dünyasını dəyişib. Bu qələtdir. Bu bizim rivayətlərimizə, hədisimizə və Quran ayəsinə uyğun olaraq düz söz deyil. Quran deyir ki, fəin matə əv qutil fənqələbdüm ələ əqabikum. Əgər Peyğəmbər ölsə və ya öldürülsə, mat əv qutil, qətlə yetirilsə. Biz rivayətlərə baxanda İmam Həsən əleyhissəlamla və digər Əhl-i Beyt əleyhissəlamla Peyğəmbəri zəhərlə öldürüblər. Peyğəmbər xəstə yatağında idi və Peyğəmbərə o iki xanımı, Ayşə və Həfzə, Peyğəmbərə Peyğəmbər istəmədiyi surətdə məcbur ona dərman veriblər və Peyğəmbəri o dərmanla zəhərləyiblər ki, rivayətdə var, فَإِنَّهُمَا سَمَّتَاهُ O iki dənə qadın Peyğəmbəri zəhərlədi. فَإِنَّهُمَا وَأَبُوهُمَا أَشَرُّ خَلُقُ اللّٰهِ ki, bu cür. Onlar ikisi və onların hər ikisinin atası Allahın yaradanlarının, yəni insanların ən şəridir, ən pis insanlarıdır ki, Peyğəmbərin və Əhl-i Beytin başına gələn müsibətləri o şəxslər icra edib və o şəxslər həmin Peyğəmbərin və Əhl-i Beytin başına gələn müsibətlərin davamını qoyub ki, İmam əleyhissəlam rivayətdə buyurur ki, həmin o şəxslər haqqında ki, onlar Peyğəmbərin və Əhl-i Beytinin başına nə müsibətlər gətiriblər. Nəciyyə bir rivayətdə İmam Baqir əleyhissalama deyir ki, Cəiltu fidak, ma təqul fi fulan və filan. O fulan iki nəfər haqqında nə deyirsən, yəbnə Rəsulullah? Ki, dedi Qalə əleyhissalam, İmam Baqir əleyhissalam, Şeyx Tusi Təhzibul Əhkamda cilt 4, səhifə 145-də gətirib ki, Nəciyyə möhtəbər rivayətdə İmam Baqir əleyhissalama deyir ki, Cəiltu fidak, canım sənə qurban olsun, ma təqul fi fulan və filan. O iki nəfər haqqında, yəni Əbu Bəkir və Ömər haqqında nə deyə bilərsən? İmam əleyhissalam buyurur ki, Ya Nəciyyə, innə lənəl xumus fi kitabillah. Allah ki, Quran-ı Kerimdə, Kulləmə qənimtün min şeyin fə innə lillə xumsə, nə qazandız onun beşdə biri Allahındır. O xumus Əhl-i Beytə məxsusdur ki, bir qrupu İmam Malı deyərlər, bir qrupu da ki, Səhmi Sadə, Səhmi İmam deyərlər ona.
bir seyid malı, bir imam malı ki, o tələbələrə çatır, din tələbələrə. O xumus bizə məxsusdur, Quran-ı Kərimdə ki, xumus deyir Allah, o xumus bizə məxsusdur. Və lənə lənfal ki, Quran-ı Kərimdə Ənfal surəsi var, müharibədən qənimət toplanılan hər bir şey imama məxsusdur. Və onu imam öz qoşunun arasında böləcək və ya nəyə çatdıracaq, kimə çatdıracaq, o imama məxsusdur. Xumus imamın haqqıdır. Və lənə səfqül ənbar. Malın ən gözəli bizə məxsusdur Allahın Quranında. Və huma vəllah əvvəli mən zələmənə haqqına. Ya Nəciyyə, o iki nəfər, birinci və ikinci, and olsun Allaha, yer üzərində ilk bizə zülüm eləyən şəxslər onlardır. Və huma vəllah əvvəli mən zələmənə haqqına fi kitabillah. Allahın kitabında bizim haqqımız ki var idi, ilk bizə zülüm eləyən, o haqqı əlimizdən alan həmin şəxslərdir ki, xanım Zəhra sallallahu əleyhədən fədəkin və atil zil qurba haqqə ki, Peyğəmbərə Allah deyir ki, yaxınıva öz haqqın ver ki, təfsir alimləri, rivayətlər bu ayənin fədək haqqında. Peyğəmbərə bu ayə nazil olandan sonra neçə dəfə xanım Zəhra sallallahu əleyhəni çağırdı və fədəyi ona verdi və fədəyi də onun əlindən Əbu Bəkirlə Ömər almışdı. Və əvvəl mən həmələn nas ələ riqabina. İmam Baqir əleyhissalam buyurur ki, and olsun Allaha, ey Nəciyyə, bu iki nəfər yer üzərində əvvəl şəxsdirlər ki, bizim haqqımızı, Allah o haqqı ki, Qur'an-ı Kərimdə bizə vermişdi, həmin haqqdan biri fədəkdi, onu zülümdən bizim əlimizdən aldılar. Və əvvəl mən həmələn nas ələ riqabina. İlk şəxslərdir ki, onlar insanları bizim boynumuza mindirdilər. Bu surətdə ki, bizim dəyərimizi, hörmətimizi insanların yanında apardılar və insanlar bizə söz deməyə, bizə həmlə eləməyə cürət tapdılar. Allahümme lən əvvəl zalimin zələmə haqqı Muhammedin və ali Muhammed. İmam Baqir əleyhissalam ziyarət aşuradan deyir, Allahım sənin lənətin olsun ilk o şəxsə ki, Muhammed və onun ailəsinə zülm eləmişdir. İlk şəxslər kim idi? Bəni Saidənin səqifəsində toplanan insanlar və Əbu Bəkirlə və Ömərə beyət eləyən şəxslər ki, ilk zülmü eləyən həmin şəxslərdir və Peyğəmbərə də həmin şəxslər zülm eləmişdir. Əvvələ, zalim zələmə haqqı Muhammedin və ali Muhammed və axirə tabi'in ləhu ələ zalik və onlara bu işdə ta qiyamətə qədər tabi onlara sənin lənətin olsun. İmam Baqir əleyhissalam ziyarət-i aşura bizim məzhəbimizin köküdür, məzhəbimizin özüdür. İmam əleyhissalamdan bizə gəlib möhtəbər və səhih surətdə gəlib çatıb. Ziyarət-i aşuranın, bəzi dualar, təvəssülün, cami-i kəbirənin, bunların sənədində axtarış eləyənin ağlında problemi var. Bunlar qəti surətdə Əhl-i Beyt əleyhissalamdan bizə sabit olunan dualardır. Təvəllə və təbərranın elə özü ziyarət aşuradır. Allah dostları ilə dost olub, Allah düşmənləri ilə düşmən olmaq. Biz bugünkü gündə insanları necə xoşbəxt eləyərik, eləyə bilərik? Xoşbəxt eləməkdən ötürü bu mənada xoşbəxt ki, Allah istədiyi kimi insanların yaşaması üçün gərək görə Peyğəmbər insanları necə dinə dəvət eləyib və necə pis işlərdən çəkindirib. Əhl-i Beyt əleyhissalamın sirəsinə baxmalıyıq. Biz özümüzdən bir şey icad eləməyəcəyik. Əhl-i Beytin rivayətləri nurdur, müqəddəsdir. Onlarla biz insanlara şey, təbliğ eləməliyik ki, o rivayətlər o insanların qəlblərinə daxil olsun və onlarda bir fayda versin. İmam Baqir əleyhissalam Nəciyyəyə deyir ki, ey Nəciyyə, and olsun Allaha, Allahın kitabındakı bizim haqqımız var idi, xumus var idi. Və bizə Quran-ı Kərimdə ənfal var idi və bizim ən gözəl malların ən yaxşısı bizə məxsus idi ki, bizə Allah o vilayəti, o haqqı vermişdi. Onlar Allahın kitabında olan haqqımızı ilk olaraq zülümdən bizim əlimizdən alan şəxslərdir. Və əvvəl məl həmələ nasələ riqabına. İnsanları boynumuza, bizə söz deməyə şərait yaradan ilk şəxslərdir onlar. وَدِمَاؤُنَا فِي أَعْنَاقِهِمَا إِلَى يَوْمِ الْقِيَامِ
Ya Nəciyyə, and olsun Allaha, bizim qanımız o iki nəfərin boynundadır ta qiyamət gününə qədər. Qiyamət gününə qədər Əhl-i Beyt əleyhissəlamın qətlə yetirilməsi onlara olunan zülmün banisin kökün kim qoyub? O iki nəfər qoyub. Əsasən zülmü və cəvrə əleykum Əhl-i Beyt. Zülmün və cəvrın əsasın kökün siz Əhl-i Beytə qoyan şəxslərə Allah'ın lənəti olsun ziyarət haşırada İmam Baqir əleyhissəlam buyurur. Biz dinimizi Əhl-i Beyt əleyhissəlamdan öyrənməliyik. Qur'an-ı Kerimdə təvəssül və təvəccüh ki, insan öz başına yaranmayıb, insan ilahi höccətə, xəlifəyə üz tutmalıdır. Onun vasitəsi ilə Allaha yaxınlaşmalıdır. Bəqərə surəsində və iz qulna lil mələikəti sücudu li Adəm fəsəcədu illa iblis mələklərə əmr elədi ki, Adəmə səcdə eləsinlər. Amma bütün mələklər səcdə elədi iblisdən başa. Əba və stəqbər boyun qaçırtdı və təkəbbürçülük elədi və kana minəl kafirin, kafirlərdən oldu. Orada ibadətin, səcdənin mahiyyəti Allah üçün idi. Adəmə səcdə eləmək son deyildi, son Allah idi. Fəqət Allah bunu çatdırmaq istəyir ki, bizə vasitə ilə gəlməlisiniz. İlahi höccətin vasitəsi ilə gəlməlisiniz ki, o da Adəmdir. Qur'an-ı Kerimdə Allah deyir ki, və izə qilə ləhum tealəv yəstəxfiru ləkum Rasulullah ləvvəv rüusəhum ki, Münafiqun surəsinin 5-ci ayəsində Peyğəmbərdən üz döndərən, Peyğəmbərin yanına getməyən şəxsləri Allah münafiq adlandırır. Ola bilər ibadət eləsin. Ola bilər belə zənn eləsin. Allahın yolu ilə gedir. Amma Allah onları münafiq adlandırır. Və izə qilə ləhum tealəv yəstəxfiru ləhum ləkum Rasulullah. Onlara ki, deyildi, gəlin Peyğəmbərin yanına, Peyğəmbər siz üçün Allahdan istəxbar eləsin. Ləvvəv rüusəhum. Başlarını döndərdilər, üz döndərdilər. Necə ki, Adəmə səcdəni Allah vacib eləyəndə şeytan təkəbbürçülük eləmişdi və boyun qaçırmışdı. Və rəəytəhum yəsuddun və hum müstəkbirun. Ya Peyğəmbər, onları görərsən, səndən üz döndərənlər, onlar Allaha ibadət eləməzlər. Çünki ibadətin ən ümdə şərti ilahi höccətə tabi olmaqdır və onun yolu ilə gəlməkdir. Allah təvəssülü və Peyğəmbərə üz tutmağı Münafiqun surəsinin 5-ci ayəsində münafiq adlandırır həmin şəxsləri. Yəni, ibadət yalnız Peyğəmbərə üz tutmaqla olmalıdır, yəni təvəssüllə olmalıdır. Və izə qilə ləhum tealəv, onlara ki, dedilər, gəl, əbəv, boyun qaçırdılar. Və hum müstəkbirun və ayənin sonunda Allah deyir ki, təkəbbürçülük elədilər. Eyni bu ayənin məğzi ilə Bəqərə surəsindəki Allah mələklərə əmr elədi, Adəmə səcdə elədin, şeytan boyun qaçırtdı. Ləvvəv rüusəhum. Bu ayədə də Allah deyir, başlarını söndərib boyun qaçırdılar. Orada da şeytan boyun qaçırtdı. Və stəqbərə və təkəbbürçülük elədi və kafirlərdən oldu. Burada da insan ibadət eləsə də belə, amma Allahın istədiyi kimi ibadət eləməsə, Allah onu şeytan kimi və hum müstəqbirun. Təkəbbürçülük elədilər və özü öz əməli ilə Allaha şərik qoşan adlanır bu şəxs. Niyə? Çünki o vasitə ki var təvəssül, ora üst tutmayıb. Allahın istədiyi kimi ibadət eləməyib. Bu əslində zatın, insanın bu hərəkəti eləməsi zatının Allaha şərik qoşmasıdır. Yəni, mən sənin istədiyin kimi eləmirəm, öz istədiyim kimi yol gedirəm. Ki, Qur'an-ı Kerimdə və mən əzəllü min məlittəbə həvahu bi qeyri hudən min əllah. Allahdan hidayət edici vasitəyə tabi olmadan öz həvai nəfsinə tabi olan şəxsdən daha zəlalətdə olan şəxs kimdir Allah deyir. Bədəl ən yəkunə əbdən sarəsən əmən yəbudu zatə. Bəndə olmağın əvəzinə özün büt elədi. Əslində bütdür, çünki Allaha şərik qoşub özün və öz zatına ibadət elədi həmin şəxs. Necə ki, şeytan dedi ki, məni oddan yaratmışsan, onu torpaqdan yaratmışsan, mən ondan üstünə bu cür müqayisə elədi. İnsanın da bu əməl. Nisa surəsində və başqa bir neçə
surələrdə ki, Allah peyğəmbəri vasitə qərar verir. Nisa surəsində quruşu və ma ərsəlnə min rəsulun illə liyuta. Biz peyğəmbəri yalnız itaət olunsun deyə göndərmişik. Bi iznillah, Allahın izni ilə. Allah izin verib ki, sən peyğəmbərə itaət eləyəsən. Fələv ənnəhum izzələmu ənfusəhum cəukə. Ya peyğəmbər, onlara özlərinə zülüm eləyən zaman, nafiqlər, kafirlər, özlərinə zülüm eləyən zaman sənin yanına gəlsəydilər, fəstəğfərullah və sənin yanında Allahdan istiğfar eləsəydilər, bağışlanmaq istəsəydilər, və istəğfərə ləhumur rəsul, birinci özləri istiğfar eləsin, ikinci də səni vasitə, təvəssül budur, səni vasitə qərar versinlər ki, sən də onlar üçün Allahdan bağışlanmaq istəyəsən. Sonu nə olardı? Ləvəcədullah, təvvabən rəhimə. Hətmən Allahı bağışlayan görərdilər. Yəni, təvəssüllə. Birbaşa yox. Çünki sən naqissən, Allah kamildir. Əqil də hökm eləyir ki, naqisin, nöqsan sahibinin kamil birinə gedib çatması üçün gərək yollar ola, vasitələr ola ki, sən o vasitələrlə gedəsən. İbrahim surəsinin 37-ci ayəsində Allah nə buyurur? Rəbbəna inni əskəntu min zurriyyəti bevadin qeyri zizərin. İbrahim öz ailəsin və uşağın ki, Məkkədə qoyanda ində beytikəl mühərrəm. Sənin Məkki Kəbədə, yəni beytil həramın yanında ki, mən övradlarımı qoydum və yer bundan ibarətdir ki, bevadın qeyri zizərin, orada heç nə bitmirdi, çöllük idi. Rəbbəna liyquimu sələt. İlahi, onları qoymuşam ki, sənin evin yanında namazı, ən ümdə ibadət ki, namazdır, namazı iqamə eləyələr, namazı bərpa eləyələr. Birinci budur ki, ində beytikəli mühərrəm, sənin evin yanında, ində beytikəli mühərrəm evin yanında, Kəbə evinin yanında olan hər bir şey ibadətdir, şəriətdir, Həcərül-Əsvəddir, Məqam-ı İbrahimdir, Səfa və Mərvədir. Ümumiyyətlə, orada olan hər bir şey ibadətdir və İbrahim də deyir ki, liyuqimussalat, namazı bərpa eləsinlər. Namazdır, orucdur, zəkatdır, xumusdur. Bunların hamısı vacibat idi və mən övladlarımı orada qoymuşam ki, sırf bunların işi nə olsun? İbadətlə məşğul olsun. Amma burada Allah buyurur ki, fəcəl əfqidətən minən naz, təhvi iləyhim. Təhvi deyir Allah. İləyhim deyir. İləyhi, iləyə, iləykə. Allah sənə və ya mənə və ya ona yox. İləyhim. Onlara hidayət olurlar. İnsanların bir qrupun qərar ver ki, onlara üz tutsunlar, onlara hidayət olsunlar. Onlar kimdir? Onlar Əhl-i Beyt əleyhissalamdır. Peyğəmbərin Əhl-i Beyti, yəni zürriyyəsi, Əhl-i Beyti, Ali Əbası. Ona görə Allah burada deyir ki, iləyhim, tuhva, təhvi iləyhim. Onlara hidayət olunurlar, onların yolu ilə gedir. Əhl-i Beyt əleyhissalamın itaəti bu dərəcədə vacibdir. Biz Qurana bəsirət gözü ilə baxsaq, rivayətlərlə baxsaq, görərik ki, Allah çox yerdə Əhl-i Beytə işarə vurur. Rəbbəna inni əskəntü min zurriyyəti bevadin qeyri zizərin ində beytikəli mühərrəm. Sənin evin yanında, çünki onlar ibadət edəcəklər sənə, liyuqimus sələt, namazı bərpa edəcəklər, fəzlən, zəkat, xumus, hamısı və bunlar müqəddimə olsun, bunlar təmrin olsun, örgətmək olsun, praktika olsun ki, nədir? Təhvi iləyhim. Onlara məhəbbət, onlara hidayət olsunlar. Kimə? İləyhim, yəni Peyğəmbərin əhli beytinə. İbrahimdən tabiyənə İbrahim, Musa, İsa, Zəkəriya, Yəqub, İshak, İsmail, hamısın bunlardan sonra əhli beyt əleyhissalam, bunların zamanında və vaxtında və bunlardan sonra Allah onlara əmr eləyib ki, insanları Əhl-i Beytin yoluna hidayət eləsinlər. Təhvi iləyim odur. Vərzuquhum minə səmərat ləəlləhum yüşkurum. İlahi, mənim övladlarıma
öz ruzilərindən ruzilendir ki, sənə şükür eləsinlər. Bu cür rivayetler Əhl-i Beyt əleyhissalamdan ki, Əhl-i Beytin rivayetleri Kur'an ayələriyle bərabərdir. Bu mənada bərabər ki, qəti, səhih ve səhih surətdə, mötəbər surətdə sabit olan Əhl-i Beyt əleyhissalamın rivayetleri Allah'ın kəlamını müfəssir eləyən, başa salan sözlərdir. Əziz ve değerli izleyicilerimiz, Allah İmam Zaman Əcəlallahu Teala Fərəcəhu Şərifin zuhurun tezləşdirsin. Biz bu bəhsləri aparmaqla çalışırıq ki, zamanının sonuncu höccəti İmam Zamanın mərifətini əldə eləyək və onun haqqında siz əzizlərə məlumatlar ötürək ki, onun itaəti vacibdir. Çünki biz İmam Zamanı tanımaqdan ötürü gərək onun ata-babaların Əhl-i Beyt əleyhissalamı mənziləti ilə, haqqı ilə tanıyaq ki, və bu tanımaq da birinci Qur'an-ı Kerimə söykənməlidir, ikinci də Əhl-i Beytin özünə bizi yalnız bizlə tanıyın özləri deyir ki, yəni imamı haqq mərifəti ilə tərif edən şəxs elə Allah və imamlardır. Kur'an-ı Kerim'de bir ayet mevcuttur ki, يَوْمَ نَدْعُ كُلُّ اُنَاسٍ بِاِمَامِهِمْ ki, İsra suresinin 71. ayetinde Allah deyir ki, kıyamet gününde her bir insanı öz imamı ile məşere çağıracak, imamı ile məşhur olacak. İmam aleyhisselam, İmam Sadık aleyhisselamdan Füzeyl ibn Yesar soruşur ki, bu ayenin hakkında, يَوْمَ نَدْعُ كُلُّ اُنَاسٍ بِاِمَامِهِمْ ki, Qiyamət gündə hər bir insanı öz imamı ilə çağıracaq. İmam əleyhissalam buyurur ki, Ya Füzeyl, ey ərif imamək, ey Füzeyl, imamı tanı. Həqiqətən insan əgər imamın tanımasa, zəlalət halda yaşayıb və cahiliyyət dönəmində ölən şəxs kimidir. Onun ibadətinin, itaətinin heç bir faydası yoxdur. Ya Füzeyl, İmam Sadiq əleyhissalam buyurur ki, ey Füzeyl, ey ərif imamək, öz imamı tanı. فَاِنَّكَ اِذَا عَرَفْتَ اِمَامَكَ لَمْ يَزُرُّكَ تَقَدَّمَ هَذَا الْاَمْرُ اَوْ تَأَخَّرَ Sen eğer imamı tanısan, bu işin, yani sonuncu höccətin zuhur eləməsinin tez olması veya gec olmasının sana bir zərəri yoxdur. Bu mənada tez veya gec, yani istersen dünyada olanda zuhur eləsin, istersen dünyada dəyişəndən sonra zuhur eləsin, sana heç bir bunun zərəri yoxdur. Çünki sən imamı tanısan, imamı mərifətin əldə eləmiş olsan, onun üçün bir xidmətin olsa, hətta öləndən sonra da belə zuhur eləsə, Allah səni onun yanına gətirəcək. Və mən ərəfə imaməhu summə mat. Kim öz imamını tanıya ölə, qəblə ən yəqumə sahibi hazəl əmr. Bu əmrin sahibi, yəni Allahın sonuncu höccəti zuhur eləməmişdən qabaq ölərsə, kana bi mənzirəti mən qaidən fi əskəri. Onun əskərlərinin arasında komandir rolunda olar, başçı rolunda olar. La bəl bi mənzilətin mən qədə təhtə livai. Əksinə nəinki komandir, onun livasının, bayrağının altında əyləşən şəxslərin yerində olar. Onun mənziləti bu mənzilətdə olar. Niyə? Çünki ölməmişdən qabaq ona xidmət edib, onun mərifətini əldə edib. Əziz və dəyərli izləyicilərimiz, bizə ayrılan vaxtına çatdı. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.